gün güzel şairimiz Zəlimxan Yaqub qürbətdə Afratçıya gedir. Cərrahi əməliyyata girəndə gözəl bir şeir yazıb qoydu. Yazdı ki, ey qərib məmləkət, ey qərib diyar, demə yollarımı azıb gəlmişəm. Alnıma nə yazıb Allahım bilər, mən öz dastanımı yazıb gəlmişəm. Köküm, çiçəklərim, tağım oradadır. Mən burada xəstəyəm, sağım oradadır. Qayalı bulaqlı dağım oradadır, damlayam, qayadan süzüb gəlmişəm. Özüm bil, özgəyə bildirmə məni. Ağlaya ağlaya güldürmə məni, sən Allah qürbətdə öldürmə məni. Vətəndə qəbrimi qazıb gəlmişəm. Azərbaycanın hər diyarı gözəldir. İsmail'dən burada qardaşlar oturublar. Hər birini salamlayıram. Həmişə sizi toylarda görək. Elmnaz xanım buyursun. O qədər ayrı həsrət görüm ki, o qədər ayrı həsrət görüm ki, kövrə öyrənildi dili könlümü. Çok ağırdır deli könlümü, deli könlümü. Oxu muğamatı qulaqlarımda, sellər sular kimi çağlasın səsin. Meşədə maralı, düzdə ceyranı, havada durnanı saxlasın səsin. Keçsin könlümüzdən vətən bağları, qızıl şamamalı, yaşıl tağları, Füzuli eşqi ilə aşıb dağları, vurğunun eşqi ilə çağlasın səsin. Qəm yandırar ürəyimin telində, mahala gözlərimin səsində. Qəm yandırar ürəyimin telində, mahala gözlərimin səsində. Bir naşını bana bir naşını, bir nadanın əlində qırıldı məhəbbət. Biz başqa dünyanın adamları yox. Bırax çıxım gedim çəkil yolundan. Amansız bir eşqin qurbanları yox. Bırax çıxım gedim çəkil yolundan. Biz nədə görüşdük, nədə bilmirəm. Sən azad etsən də gedə bilmirəm. Mən ki səni xoşbəxt edə bilmirəm. Bırax çıxım gedim çəkil yolundan. Çəkil yolundan. Söhbətin sözü, sücayət tək odur. Söhbətin sözü, dünyanı yandırır alımım közü. Gecədə gündüzdə gündüzdə axtarır gözü.
Teşekkür edirik Elmnaz Şirvanlı.